Hər vaxtınız xeyir dəyərli izləyicilər. Bu videomuzda müəllimlərin işə qəbulu və sertifikasiyası imtahanına hazırlaşan ibtidai sinif müəllimləri üçün Azərbaycan dilindən qarışıq sualların izahlarını paylaşacağam. İzaha keçmədən öncə həftə ərzində paylaşılan bu tipli ödənişsiz videolardan faydalanmaq istəyirsinizsə, kanala abunə ola bilərsiniz. Videonu bəyənib paylaşaraq bizə dəstək olmaq mümkündür. Eyni zamanda dekabr ayının 15-20-si kimi onlayn qruplarımız sıfırdan dərslərə başlayacaq. MİQ və sertifikasiya imtahanına hazırlaşan ibtidai sinif müəllimləri bu qruplara qoşulmaq üçün ekranın bu hissəsində gördüyünüz 055 418 82 02 telefon nömrələri ilə bizimlə əlaqə saxlaya bilər. Gəlin vaxt itirmədən keçək suallarımızın izahına. İlk sualımız Eyler-Venn diaqramına əsasən altından xətt çəkilmiş sözlərin fonetik xüsusiyyətləri ilə əlaqəlidir. Eyler-Venn diaqramı. Deməli, birinci sözümüz nizami sözüdür. İkinci sözümüz də Füzuli sözüdür. Nizami sözündə tələffüzlərini gəlin qeyd eləyək. Nizami A uzun tələffüz olunur, deyiliş və yazılış arasında fərqi yoxdur. Füzuli sözündə Füzuli U uzun tələffüz olunur, deyiliş və yazılış arasında fərq yoxdur. Bir də deyir ki, deyiliş və yazılış arası fərqlənmir, fərq yoxdur. Deməli, bir nizamiyə aiddir. Baxın, nizamidə də fərq yoxdur, Füzulidə də. Eyler-Venn diaqramına əsasən birinci fikir nizami ilə əlaqəli doğru olsa da, Füzuli ilə əlaqəli də doğrudur. Deməli, bir harda yazılmalıdır bu hissədə. Yəni, ortaq fikirdir. Birin sırf olaraq nizaminin altında qeyd olunması yanlışdır. Fikir doğru ola bilər, amma yazılma yeri yanlışdır. İkidə nə deyir? Samitlərin hamısı cingiltilidir. Nizamidə baxıram N, Z, M. 3 dənə samit var, 3-ü də cingiltilidir. Bu doğrudur. İndi Füzuli ilə yoxlayıram. F kardır. Aha, deməli Füzuli ilə uyğun gəlmir. İkinci fikir doğrudur. Yazılış yerinə görə də doğrudur. Yəni 2-ni mən götürəcəm. Ahəng qanununa tabi deyil. Nizamidə I, A ahəng qanunu pozulub. Füzulidə Ü, U ahəng qanunu pozulub. Yəni, üçüncü fikrim ortaq olaraq doğru fikirdir. Tərkibində uzanan sait var. Bu, Füzuli sözü ilə əlaqəli qeyd olunub. Füzulidə U uzanır. Doğru fikirdir. Amma nizamidə də uzanan sait var. Ona görə də dördüncü fikir harda yazılmalıdır? Bu hissədə, deməli 4-ün burada yazılması yanlış fikirdir. İncə saitlərdən biri dodaqlanandır. Füzuli sözündə incə saitlərdən biri Ü dodaqlanandır. Bu doğru fikirdir. Nizamiyə baxıram, 2 dənə incə sait var. İ saitləridir. Onlar da dodaqlanmayandır. Yəni 5 fikir olaraq da, yazılma yeri olaraq da doğrudur. Deməli, düzgün cavabımız olacaq burada. 2, 3, 5 C variantı. Davam edirik növbəti sualımızdan. Axsaqlardandır sözünə baxırıq. Deyir, tərkibinə görə düzgün təhlil sxemi. Sözün kökü axsamaq feilidir. Axsamaq feilindən axsaq sifət əmələ gəldi. Lar cəm şəkilçisi qrammatik, dan çıxışlı xaldı qrammatik, dır da xəbərli şəkilçisidir qrammatik. Deməli, bir leksik var, 3 dənə də qrammatik. Düzgün cavabımız olacaq A variantı. Növbəti sual. Nümunədəki əvəzliklər haqqında hansı fikir yanlışdır? Özünü bilməyən bilməz kimsəni. Demək, burada özünü 1, kimsəni 2. İlk misrada 2 dənə əvəzliyimiz var. Əyriyə əyilər, düzə əyilməz. İkinci misrada əvəzlik yoxdur. Şahidim, vəkilim, hakimim, mən. Qaçmaq mümkündürmü bu məhkəmədən? 4 dənə əvəzlik var. Öz, kimsə, mən və bu əvəzlikləri. Yanlış axtarırıq. Əvəzliklərdən biri həm mənsubiyyət, həm də hal şəkilçisi qəbul etmir. Burada hansı əvəzliyi götürə bilərik? Mən əvəzliyi mənsubiyyət və halı eyni anda qəbul etmir. Çünki şəxs əvəzliyi mənsubiyyətə görə dəyişməz. Bu doğru fikirdir. Şəxs əvəzliyi baş üzv vəzifəsində işlənib. Şahidim, vəkilim, hakimim, mənəm mənasında işlənir burada. Mənəm. Ona görə cümlənin xəbəridir. Bu doğru fikirdir. Xəbər də eyni zamanda cümlənin baş üzvü hesab olunur. Qeyri-müəyyən əvəzlik tamamlıq vəzifəsindədir. Özünü bilməyən bilməz kimsəni. Kimi bilməz? Kimsəni. Kimsəni burada qeyri-müəyyən əvəzlik cümlənin tamamlığıdır. Bu tamamilə doğrudur. Əvəzliklərin hamısı ismə əvəz etmişdir. Özünü kimi ismə əvəz eləyib, kimsəni kimi ismə əvəz eləyib, mən ismə əvəz eləyib, qaçmaq mümkündürmü bu məhkəmədən? Sual ver. Hansı məhkəmədən?
Hansı sualı sifətin sualıdır? Deməli, ismi yox, sifətə əvəz eləyib. Hamısı ismi əvəz etmişdir, səhv fikirdir. Şəxs əvəzliyi adlı haldadır. Deməli, şəxs əvəzliyi burada məndir və mən də adlı haldadır. Doğru fikirdir bu. Növbəti sual. Burada doğru cavabımızı qeyd eləmədik. Doğru cavabımız nə oldu? D variantı. Növbəti sualda deyir ki, verilmiş nümunələrdə sifətin dərəcələrin işlənmə ardıcıllığını müəyyən eləyin. Üfüqlə birləşmiş kimi görünən dağların başı üstündə qara buludlar dolaşır. Burada qara buludlar, qara sifətin adi dərəcəsindədir. Buraya yazıram 1. O dümdüz yolda yeridiksə daşlar ayağının altından qaçır, ayağı sürüşürdü. Dümdüz sifətin çoxaltma dərəcəsindədir. Buraya yazıram 3. Kürün bozumtul suları qabarır, ləpələr sahili döyəcləyirdi. Bozumtul da azaltma dərəcəsində olan sifətdir. Burada yazıram 2. Demək, ardıcıllığımız nə olacaq? 1, 3, 2 düzgün cavabımız oldu A variantında. Davam eləyək növbəti sualdan. Ekranı biraz yuxarı qaldıraq. Hansı cümlələrdə uzlaşma əlaqəsi var? Uzlaşma əlaqəsi cümlə tərkibində mübtəda və xəbər arasında özünü göstərir. Onun məqsədi güya öyrənməkdir. Nədir? Öyrənməkdir. Nə öyrənməkdir? Onun məqsədi. Burada mübtəda ifadə olunub ismi birləşmə ilə onun məqsədi ifadəsi, xəbər ifadə olunub öyrənmək məsdəri ilə. Deməli, mübtəda və xəbər var. Bu cümlədə uzlaşma əlaqəsi özünü göstərib. Ay Lalə, axı getməli oldular. Getməli oldular cümlənin xəbəridir. Lalə xitabdır. Ona görə bir cümlə özvü deyil. Axı da ədatdır, cümlə özvü deyil. Yəni, bu cümlədə yalnız xəbər var. Deməli, uzlaşma əlaqəsi yoxdur ki də. Əlbəttə, Əli bilməli idi. Əlbəttə, modal sözdür, onu çıxıram. Bilməlidir kim? Əli. Bu cümlədə Əli, xüsusi ismi cümlədə mübtədadır, bilməlidir xəbərdir. Deməli, mübtəda və xəbər arasında uzlaşma əlaqəsi özünü göstərib. Zənnimcə az deyil. Az deyil cümlənin xəbəridir. Zənnimcə modal sözdür, cümlə özvü hesab olunmur. Yenə bu cümlədə yalnız xəbər var, deməli uzlaşma əlaqəsi yoxdur. Sizcə soruşacaqlar. Yəni sizcə vergüllə ayrılan modal sözdür, bir cümlə özvü deyil. Soruşacaqlar, bu cümlədə yalnız xəbər var, deməli uzlaşma əlaqəsi yenə yoxdur. Bəlkə də Nuray razılaşdı. Bəlkə də modal sözdür, təhlil olunmur. Nə etdi? Razılaşdı kim? Nuray. Nuray, mübtəda, razılaşdı, xəbər. Deməli, bu cümlədə mübtəda və xəbər var. Ona görə uzlaşma əlaqəsi özünü göstərib. Deməli, 1-də, 3-də və 6-da mübtəda və xəbərləri olduğuna görə uzlaşma əlaqəsi var. Cavab Y variantı. Davam edirik növbəti sualımızdan. Mərci sözü ilə bağlı səhv fikir istəyir bizdən. Antonimi yoxdur, doğru fikirdir. Mərcinin nə sinonimi, nə antonimi yoxdur, bitki növüdür. Amonimi vardır, mərci sözünün amonimi yoxdur. Həm leksik, həm qrammatik mənası var. Bəli, mərci isimdir. Bu onun qrammatik mənasıdır. Paxlallar fəsilləsindən olan bir bitki növü, qida növü, bu da onun leksik mənasıdır. Deməli, həm leksik, həm də qrammatik mənası var. Bu doğru fikirdir. Paxlallar fəsilləsindən olan dənli bitkidir. Doğru fikirdir bu. Çox mənalı söz deyil. Bu da doğru fikirdir. Deməli, bizdə nə lazım idi? Onun səhv fikri lazımdır. Mərcinin amonimi vardır, səhv fikirdir. Digərləri mərci haqqında doğru fikirlərdir. Səhvimiz olacaq B variantında. Davam eləyək növbəti sualımızdan. Növbəti sualımız zərflə əlaqəlidir. Zərfin quruluşca hər üç növünə aid nümunələr hansı cümlədədir? Çoxdan Rus teatrında çalışan aktrisa indi birdən-birə səhnədə Azərbaycan dilində danışırdı. Çoxdan çalışan. Baxın, çoxdan sözü çox sayından yaranmış zaman zərfidir. Çoxdan nə vaxt, nə zaman? Bu düzəltmə zərfdir. İndi birdən-birə. İndi sadə zərfdir. Birdən-birə də mürəkkəb zərfdir. Yəni, burada elə hər üçü var. Bu ilğimların altında dünən getdiyi yolu bugün geri döndü. Bu nümunədə dünən sadə zaman zərfi, bugün mürəkkəb zaman zərfi var. Yəni, sadə və mürəkkəb var, quruluşla düzəltməyə aid bir nümunə yoxdur. Ona görə B uyğunsuzdur. İllərlə görmədiyim dostum indi təəccüblə mənə baxırdı. İndi sadədir, təəccüblə isə düzəltmə zərfdir. Sözün kökü təəccübdür, lə də burada leksikdir. Amma mürəkkəb yoxdur bu nümunədə. Axşam olanda bütün ailə süfrə başına toplaşar, sevinclə şam edərdilər. Yəni, axşam olanda, burada axşam olmaq, bu ümumiyyətlə mürəkkəb feildir.
Sevinclə burada düzəltməz zərf var. Yəni mürəkkəb zərf özünü göstərməyib. Gündən-günə hiss edirdim ki, Ziyan mənimlə ehtiyatla danışır. Ehtiyatla düzəltmə zərfdir. Gündən-günə hiss edirdim. Nə vaxt, nə zaman mürəkkəb zərfdir, amma sadə zərf Y bəndində yoxdur. Ona görə Y bəndi də uyğunsuzdur. Düzgün cavabımız burada olacaq. A variantı. Davam eləyək növbəti sualdan. Bəndin neçənci misralarında xəbər şəklində olan feil var? Ümumiyyətlə, xəbər şəklini biz necə müəyyənləşdiririk? Bir feilin tərkibində əgər zaman şəkilçisi varsa, deməli orada xəbər şəkli özünü göstərir. Yəni, biz bir sözlə zaman axtarırıq. Badisə-ba, söylə mənim yarıma. Söylə, burada bir zaman yoxdur bu feilin tərkibində. Gözəllər çıxıblar seyranə, baxın, çıxıblar. Çıxıb ifadəsində nə edib? Çıxmaq kökdür, nəqli keçmiş zamandır. Deməli, burada zaman varsa, xəbər şəkli var. Təğafül etməsin, işrət çağıdır. Etməsin. Baxın, etmək feilin tərkibində hər hansı bir zaman şəkilçisi özünü göstərməyib. Ona görə 3-cü misranı da götürə bilmirəm. İçilir hər yerdə peymanə gəlsin. İçilir ifadəsinə baxın. İçməkdən içilmək nə edir? İçilir. İr burada indiki zamandır. Deməli, xəbər şəklinin göstəricisi var burada. Hansı misralarda xəbər şəkli var? 2 və 4-cü misralar cavabımız olacaq D variantı. Növbəti suala baxırıq. Hansı cümlə zərfli, mübtəda, tamamlıq xəbər sxeminə uyğundur? Dünənki hadisə ona pis təsir etmişdi. Nə etmişdi? Təsir etmişdi. Nə təsir etmişdi? Hadisə. Hansı hadisə? Dünənki hadisə. Necə təsir etmişdi? Pis təsir etmişdi. Zərfli idi. Kimə? Ona. Deməli, bu cümlənin təhlilini görürük ki, uyğun deyil. Leyla səhər işə tələsdiyindən qulamı şirin yuxuda qoyub getdi. Nə etdi? Getdi. Kim getdi? Leyla getdi. Fikir verin, cümlə mübtəda ilə başlayır. Bizdə zərfi ilə başlasın deyir. Avtomatik olaraq B bəndində çıxıram. Deməli, A ilə B getdi. Mən ağrılardan şikayət edəndə Nəsrəddin bir ədib kimi cavab verdi. Nə etdi? Cavab verdi. Kim? Nəsrəddin. Nəsrəddin nə zaman cavab verdi? Mən ağrılardan şikayət edəndə. Baxın, bu cümlə hələ ki uyğun gəlir. Zərfliklə başlayıb, daha sonra mübtəda gəlib. Necə cavab verdi? Ədib kimi cavab verdi. Bu zərflik yolda avtomatik. Amma bizə tamamlıq lazımdır. Demək ki, C variantı da uyğun deyil. C-ində çıxıram. Dünən imtahanların nəticələri qəzetdə elan edildi. Nə etdi? Elan edildi. Nə elan edildi? İmtahanların nəticələri. Nə zaman? Dünən. Harada sualına cavab verər qəzetdə sözü, yoxsa nədə? Qəzet bir məkan deyil ki, mən ona hara sualını verim. Qəzet bir əşyadır, bir cisimdir. Ona görə deyirəm, nədə? Qəzet də deməli tamamlıqdır. Yəni, zərflik, mübtəda, tamamlıq xəbər sxeminə D variantı uyğun gəldi. Ona görə cavabımız olacaq D variantı. Gəlin Y-yə də baxaq. Baş-başa verilmiş ağacların arasında heç kəs görünmürdü. Nə etmirdi? Görünmürdü. Kim? Heç kəs. Harada görünmürdü? Ağacların arasında. Hansı ağacların arasında? Baş-başa verilmiş. Bu formada təhlil olunacaq. Yəni, təhlil sxemimizə uyğun deyil Y variantı. Düzgün cavabımız olacaq D bəndi. Dəyərli izləyicilər, bu sualla İbtidai sinif müəllimlərinin miq və sertifikasiyası üçün növbəti qarışıq sual sınağımıza yekun vurduq. Növbəti videolarımızı görmək istəyirsinizsə, növbəti videolardan xəbərdar olmaq istəyirsinizsə, mütləq kanalımıza abunə ola bilərsiniz. Videolarımızı paylaşmağı, bəyənməyi də unutmayın ki, digər müəllimlər də faydalana bilsin. Eyni zamanda dekabrın 15-20-si arasında bizim sıfırdan yeni onlayn qruplarımız dərslərə başlayacaq. Endirimli qruplardır, qoşulmaq və ətraflı məlumat əldə eləmək üçün 055 418 82 02 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, növbəti videolarda, izahlarda görüşərik.